Voleybol Federasiyası Ulu Önder Heydər Əliyevin andın olmasının 100 illik yubileyinə həsr olan Heydər Əliyev 100 voleybola dəstək marafonu keçirib. Marafona dövlət rəsmiləri, qadınlardan və kişilərdən ibarət yığma komandalarının üzvləri, gənc o cümlədən də veteran voleybolçular, Nazirliklə yanaşı federasiyanın əməkdaşları, media nümayəndələri, şəhər sakinləri qatılıb. Qaçış Dənizkənarı bulvarda start götürüb. Marafonçular buradan bayraq meydanına və geriyə olmaqla ümumilikdə 5 kilometr məsafədə qaçıblar. Sonra voleybol meydançalarında milli voleybolçularımız və şəhər sakinlərinin iştirakı ilə simvolik yarış keçirilib. Marafon iştirakçıları və qonaqlar üçün voleybol oyunları, o cümlədən də müxtəlif əyləncəli şovlar da təşkil edilib. Beş kilometrli qaçış idi. Təşəkkürlərimi bildirirəm Voleybol Federasiyasına bunu təşkil etdiyi üçün. Çox yaxşı bir nümunə oldu. İki federasiya, Atletika və Voleybol Federasiyası bir araya gələrək bir idman tədbiri keçirdilər. Voleybolun kütləviliyinin və populyarlığın təmin olunması baxımından bu tip yarışların keçirilməsi çox vacibdir. Gənclər İdman Nazirliyi, digər idman federasiyaları da dəstəklərinə görə təşəkkür edirik. Qeyd edək ki, tədbir Prezident İlham Əliyevin ölkədə voleybolun inkişafı ilə bağlı verdiyi tövsiyə və tapşırıqları çərçivəsində təşkil edilib. Bu marafonda öz növbəsində ölkədə voleybolun inkişafı, geniş kütlə arasında yayılması, yeniyetmə və gənclərin bu idman növünə cəlb olunmasına xidmət edir. Fidan Səfər, Space Xəbər.